Deməli repertuarıma təzə mahnı daxil eləmişəm. Başlayacaq yer olamalı. Efendim Ennane teyze, az heç nə deyirəm, gələn həftənin ikinci günü uje birinci çərşənbədir. Deməli belə nəticəyə gəldim ki, mahnının nəqarəti sənlikdir. Aza məni əməlli başlı meymuna döndərmisən. Ev yoxdur, qız vaxtları uyanma salıb savaba batıram. Az mənim mahnı oxumağa halım var. Karoçi, mən başlayıram, nəqarəti sən davam elətdirirsən. Onsuz əl çəkən döyürsən, başla da görək. Onlar arkadan avlarlar. Onlar arkadan avlarlar. Az yox, sən hürməlisən burada. Nə deyir az? Bu yaşımda mən indi durub hürməliyəm. Kanyeşna, incəsənət yaşa baxmır ki. Az ged özü dola, dəli döyürsən. Bax, Allahımıza and olsun, əgər hürməsən, dərmanları gizlədəcəm. Sən ölməyəsən bir köpəlik hörmətimiz qalmadı bunun yanında. Ennane bibi, nəqarəti oxumasın, elləri tullayacam pəncərədən geri düşəcək ksenokopiyan qabağına. Az durduğun yerdə işə düşmək bu deyil. Hə, sənətkar, deməli təzdən başlayırıq. Onlar arkadan avlarlar. Öf, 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 öf. Ennane bibi, axı sən küçəkli deyilsən, biraz emosiya. Misal üçün məmurların itləri kimi hür. Öf, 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 öf. Azı çatmada şerifim var, qəmər, o kimi hür. Bircə bəsi də adamsan, adam balasısan, adamlığın olsun da. Ну хорошо, на сегодня хватит. Allaha and olsun, rayonda qazım işığım ola. Sənin yanında bir dəqiqə də dayanmaram. Az başqa vaxt itin dilin bilirsən, nə oldu çestüvə dəgü? Azadlar bu çest də dəymək deyir, ağ bir çay arvadı hürdürürsən evin ortasında. Belə də ki, itdən vəfalı heyvan var.